dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Sənət adamları arasında gəlib gidən yoxdur, zəng edirlər. Bircə Qədir Rüstəmovun qızı Sevil xanım gəlib yoxlayır. Təyyar Bayramov zəng edir. Hər gün Rəmişin məzarına gedirəm. 3-4 saat otururam, onunla danışıram. Bu sözləri mərhum xalq artisti Rafiq Hüseynovun xanımı Gülü Axşam Nöqtə Az'a açıqlamasında deyib. O bildirib ki, gitara ifadəsi dünyasını dəyişəndən sonra heç bir sənət adamı onu ziyarətə gəlməyib. Heç kimim yoxdur, nə evladım, nə qohumum var. Bircə Rəmişim var idi. Allah onu da aldı. Bir Allah, bir də mən qalmışam. 265 manat pensiya alıram. İndi onunla dolanıram. Başqa gəlir yerim yoxdur. Rəmişdən mənə bircə ev qalıb, vəssalam. Avtomobili də yoxdur. Ölkə başçısı İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Rəmişi diqqətdən kənar qoymadı. Onun müalicəsi üçün tapşırıq verdilər. Hər şey edildi, amma Allahın yazısı belə imiş. Başımı Rəmişin məzarına ziyarətlə qatıram, danışıram, amma cavab verən olmur. Kör peşiman evimə qayıdıram. Onsuz çox darıxıram, onsuz qala bilmirəm. Yenə də həyatımdır, başımın tacıdır.